Gəncədə dəm qazı daha bir can alıb. Hadisə aprelin 6-sı günorta saatlarında şəhərin Nəriman Nərimanov prospekti 4-cü döngə 1 ünvanında yerləşən binanın 13 saylı mənzilində qeydə alınıb. Burada tənha kiraya yaşayan 64 yaşlı Sevda Mehdiyeva evin vanna otağında yuyunarkən dəm qazından boğularaq həyatını itirib. Hadisə ilə bağlı qonşular tərəfindən Fövqəladə Hallar Nazirliyinin qaynar xəttinə müraciət edilib. Girib çimməyə demokodu bağlı olubdu. Tin içəri verib, 3-cü mərtəbəyə dolubdu. Ondan bildik. Gördüm, işığı yanar. Dedim, ay qızlar, valla 100% bölübdür. Zəhərlənib ölür. Təzədən işte fövqəladə zəh vurduq, Bakının fövqələdəsinə zəh vurduq. Gəldilər, aynanı qızlar içəri girəndə gördülər ölür. Ölən qadının meyidi məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Gəncə şəhər şöbəsinə təhvil verilib. Faktla bağlı Gəncə şəhər prokurorluğunda araşdırma aparılır.